Şuşadan keçən Xankəndi Laçın yolunda Rusiya sülh məramlarına məxsus 30 avtomobilin hərəkət etməsinə növbəti dəfə şərait yaradılıb. Toplanış yerində nəqliyyat vasitələrinin maneəsiz şəkildə hərəkət etməsi təmin olunub. Bu, bir daha onu sübut edir ki, yol aksiyanın keçirilməsinə baxmayaraq humanitar məqsədlər üçün açıqdır. Bununla da bugün Xankəndi Laçın yolunda maneəsiz hərəkət edən Rusiya sülh məramlarına məxsus avtomobillərin sayı 35-ə çatıb.